Nəzərə alsaq ki, bu gün Avropaya üz tutanların çoxu bizim gənclərdir. Gənclər daha mobildir, daha dinamikdir, daha böyük intellektual potensiala, çağdaş texnologiyaya bələdlik potensialına malikdir. Ona görə əlbəttə müəyyən burada asanlıq da var və onları sadəcə cəlb eləmək, təşkilatlandırmaq, ideya əsasında birləşdirmək zərurəti var və hesab edirəm ki, bu istiqamətdə artıq müəyyən addımlar atılıb. Koordinasiya Şurasının yaranması sizcə Azərbaycanlıların birləşməsində hansı keyfiyyət göstəricisini yaradacaq və ya hansı yenilikləri gətirəcək? Bilirsiniz, biz hamımız eyni işi görürük, amma bəzən bir-birimizin fəaliyyətindən xəbərdar olmuruq kifayət qədər. O da ortaya müəyyən çətinliklər çıxardır, amma əgər bütün bu fəaliyyət koordinasiya olunarsa, əgər tutaq ki, Macaristanda yaşayan diaspor üzvləri, qonşu Slovakiyada, yaxud da Avstriyada, yaxud da ki, Polşada hansı işlərin görülməsini nəzərdə tutduğunu bilsələr, bu təbii ki, işləri daha da asanlaşdıracaq. Ona görə də koordinasiyaya böyük ehtiyac var, fəaliyyətlər əlaqələndirilməlidir, zərbələr bir istiqamətə necələrlə endirilməlidir, əlbir fəaliyyət göstərilməlidir. Buna görə də düşünürəm ki, koordinasiya şurası yaradılarsa və koordinasiya şurası gələcəkdə həqiqətən də fəaliyyətin əlaqələndirilmə istiqamətində iş görərsə, uğurlarımız daha böyük ola bilər.